İnsan Hakları Teşkilatlarının verdiği xəbərə görə Bəhmənin birində Zahidan şəhərinin mərkəzi həbsxanasında Hafiz Əbdülsəttar kimi tanınan sünni ruhani Yunis Xanşini edam edilib. Bəluç fəalları kömpeyninin yazdığına görə Xaş şəhərindən olan Hafiz Əbdülsəttar 8 il öncə qətl hadisəsində günahlandırılıb. Onlar din xadiminin günahsız olduğunu, qətli Əbdülsəttarla irtibatda olan başqa şəxslərin törətdiyini və günahkarların qaçdığına görə sünni din xadiminin əmniyyət məmurları tərəfindən tutulduğunu bildiriblər. Son vaxtlar Sistan və Bəlucistan əyalətində edam halları artıb. Edam olunanlardan bir neçəsi sünni mollalardı. Bir neçə gün öncə daha iki sünni ruhani Məhəmməd Əmin Bəluc Zehi və Əbdürrəhim Kuhi edam hökmlərinin icrasına hazırlıq üçün Zahidan həbsxanasının qarantinə bəndinə köçürülüblər. Bəluc insan haqları fəallarının yazdığına görə onların edamı müvəqqəti olaraq dayandırılsa da, məhkəmə və əmniyyət məsulları edam hökmünün ləğv olunması üçün ruhanilərin xaricdə olan iki yaxın qohumunun təhvil verilməsi şərtini irəli sürüblər. İnsan haqları müdafiəçiləri bu hərəkəti Pakistanda olan İran hökumətinə müxalif şəxslərin geri qaytarılması üçün əmniyyət məmurlarının günahsız insanları girov götürməsi kimi dəyərləndirirlər.